Hər vaxtınız xeyir olsun, dəyərli ailəmizin sevimli televiziyası olan Space televiziyasının tamaşaçıları. Həmin vaxt efirdədir, hər gün, həftə içi 5 gün Xalidin gözəl bir ifaçı ilə başlayırıq, daha sonra da qonaqlarınızı dəvət edir. Xalid Məqsədoğlu XM qrupu, siz də salamlayırıq. Soldan xoş gəlmişsən. Xalid, necəsən? Yaxşısınız, uşaqla yaxşısınız. Yorğun görünürsünüz. Başa düşürəm sizi. Və bu gün də etiraflarımız olacaq. Qonaqlarımızla bərabər etiraflar da gəlir. Görək nələr olacaq, nə etiraflar olacaq, kimlərdən gələcək. Kimlərin olmasını bilmək üçün dəvət eləyək qonaqlarımızı. Dəvət eləyək ilk qonağımızı, Respublikamızın xalq artisti, Azərbaycanda, Azərbaycan hüdudlarından kənarda sevilən və Azərbaycan səhnəsində və elə toylarında da ən çox sevilən insanlardandır. Xalq artistimiz Sabir Əliyev gəlir. Sabir mənim, xoş gördük. Çox sağ olun dostum, çox təşəkkür edirəm, minnətdaram dəvət üçün, minnətdaram və ansamblda qoy, öncə bircən, sonra baş qarışar yadımdan çıxar, təşəkkür eləyim onlara, minnətdarlığım bildirim. Çünki mən də canlı oxuyacam, bəlkəm ki, onlara biraz ruh verək, duh verək, necə deyərlər, əhval ruhiyyələr yaxşı olsun və verilişiniz gözəldir, yaxın vaxta başlayıb. Artıq bir ay. Amma səs sorağı gəlir. Səs sorağı eldən, obadan, tamaşaçılar tərəfdən gəlir və bəyənilir. Eşq olsun sizə də, sizin redaktorunuza, sizin rejissorunuza. Redaktor Xamisdir, hə? Verilişimizi döyünən ürəkdir, Xamis. Bəh, komandası və Atəş qardaşım da maşallah, Atəş saçır. Çox sağ olun, buyurun, əyləşin. Birazdan sizdən canlı ifalar və maraqlı müsahibəmiz olacaq. Və növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız gözəl aktrisamızdır. Azərbaycan kinosunda, teatrında öz sözünü demiş və hələ də deyən Akademik Musiqili Teatrın aktrisası Rəsmiyyə xanım Nur gəlir. Rəsmiyyə xanım, xoş gördük sizi də, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm bu verilişi mənə dəvət etdiyiniz üçün. Öz təşəkkürümü bildirəm. Ümid varam ki, gözəl verilişimiz olacaq. İnşallah, buyurun əyləşin. Təşəkkürlər. Növbəti sonuncu qonağımızı dəvət edək. Sonuncu qonağımız gənc olsa da 2017-ci il Muğam müsabiqəsində öz sözünü dedi və birinci yerin qalibi oldu və daha sonra da bir çox xanəndələr onu gözü götürməsə də, amma bu çoxlarını gözü götürür və səsi ilə də sözünü deyir. Alma xanım Əhmətli gəlir. Xoş gördük, hər vaxtınız xeyir olsun. Dəyərli sənətkarlarımı salamlayıram, sağlığımdan başda olmaqla və musiqiçilərimizi, bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Günləri xoş keçsin bizimlə bərabər. İnşallah, ilk ifanla başlayaq, daha sonra davam edək. Buyur.
Sağ olun. Təşəkkür edirik sizə. Bir daha hər biriniz xoş gördük. Rəsmiyyə xanım xoş gördük. Mikrofonu da götürək. Və Alma xanım siz də xoş gördük. Xoş gördük. Mən siz də xoş gördük. Sağ olun İbrahim xoş dostum. Sağ olun. Çox təşəkkür edirəm. Bir daha da niyə təşəkkür edirəm? Hələ çox deyəcəm. Təşəkkürüm çox deyəcəm. Mən bu gözəl, bu gənc müğənnimiz Alma xanımla və bu dəyərli xanımızla məni çağırmışsan. Və Alma xanımı yora niyə vurğulayım? Alma xanım vaxt olub ki, bir 16 il bundan qabaq. Aha. Bu çox maraqlı bir şeydir. Eşitməmsən, gör nə deyəcəm. Bu gözəl xanıma, bu elin, obanın, millətin etimadın qazanan xanıma Sabir Əliyev nəğmə oxumuşdu. Nəğmənin də sözləri Alma xanımın atası Vüqar müəllim. Bəli. Salamlayıram. O gözəl Vüqar müəllimdən çalışacağam. Musiqiçilərimizdən bir eksport məşq edeyim, onu oxuyum. Gözəl bir mahnıdır. Mənə nə ləzzət eləyir. 16 il bundan qabağa adına mahnı oxuduğum, indi maşallah millətin, xalqın... Sağ olun, mənim ayağı düşərli olub. Sevimlisi, bəli, istəklisi və ümid verici xanəndə müğənnimizdir. Sağ olun, var olun. Və sağ olun ki, belə milli üslubda oxuyan müğənniləri dəvət edirsiniz verilişinizə. Onu deyim ki, İbrahim qardaşım, İbo dostum, bəli. Tamaşası tərəfindən o çox gözəl, çox gözəl qarşılanır. O, çalışın o xoşa gəlməyənlərdən biraz uzaq olun. Çünki verilişinizin adı da gözəl, çəkisi də gözəl, ağırlığı da gözəl və dekorlarınız da gözəl. Sağ olsun, sağ olsun. Rəsmiyyə xanım, necəsiz? Yaxşısınız inşallah. Çox sağ olun, təşəkkür edirəm, yaxşıyam. Yaxşısınız. Nə yeniliklər var? Yeniliklər gözəl tamaşalarımız olacaq bu yaxınlarda. Bir-iki dənə filmə dəvət almışam. Yeniliklər budur hələlik. İnşallah qabaqda qəşən işlərimiz var. Allah hamdakı... Sən də xoş gördük. Alma xanımla biz ha çalışırıq, verilişlərdə görüşək alınmırdı. Bugünə qismət. Sağ olun ki, bugün məni belə gözəl sənətkarlarla, sahib mənimlə dəvət eləmişsiniz. Çox xoşdur mənim üçün və istəyirəm qeyd edeyim ki, bayaq ifa elədiyim mahnı ilk dəfə burada səsləndi. Sözləri kimindir söz? Sözləri Tağı Sadiq, musiqisi Şəbnəm Tofiq qızı. İbrahim dostum, yeni gözəl mahnı idi amma həqiqətən gözəl. Çox sağ olun. İlk dəfə və sizin verişinizdə səsləndi. Bir ifa da eləmsən, ölməz sənətkarımız, rəhmətli, Allah rəhmət eləsin, Məmməd Bağır Bağırzadədən sevməyin, bu sevməsin. Bəli. Ümumiyyətlə, Alma xanımı sevməyənlər var yoxsa yox? Hamı sevməyənlər var. Yox, bu xanəndələrdən... Mən inanmıram, İbrahim dostum. Niyə? Öz həmkarlarını... Paxıllıq eləyənlər olar balaca. Məncə öz həmkarlar. Hə, o balaca paxıllıq olar, sevməmək mümkün deyil. Onsuz olmaz. Yox, tamaşaçılar deməyək də, həmkarlardan ola bilər ki, gözü götürməz. Paxıllıq eləyirlər, hə. Bu sənətdə biraz var. Biraz var, amma eləməsələr yaxşıdırlar. Biraz yoxdur, çoxdur. Nə, mən biraz deyirəm. Çoxdur, çoxdur. Efirdə biraz deyirik. Alma xanım, var yoxdur? Var. Öz həmkarlarından, gənclərdən? Bəli, öz həmkarlarından. Torba tikmək falan. Yəni, bu bütün sənətlərdə var. Sadəcə bu sənət üzdə olduğuna görə görsənən sənətdir. Əslində, bütün peşələrdə var. Hə, mən də biraz bildiklərim də var ki, Alma xanımı sevməyən və məni sevməyən. İstədim onu deyəməyə, bəli, hər kəsin rəqibi olur, sevmir, bəli. Peşəkarlarla bir yerdəsiniz serialda, yoxsa qeyri peşəkarlar? Təbii ki, peşəkarlar da var, qeyri peşəkarlar da var, amma peşəkarlar da var orada, çoxdur. Çoxdur, məsələn, kimlə, peşəkarlardan kim var?
Arif Quliyev peşəkar deyil. Aha, onu bildim. Hamısı orada olan çox uşaqlar, hamısı yaxşıdırlar, maşallah, istedadlı uşaqlardır. Yəni, yola getmək olur, yəni oynamaq olur. Yola getməmək. Yola getməmək bu sənətdə nə qədər ola bilər ki, yola getməyəsən, kimdənsə yola getməyəsən? İbrahim dostum, İbo dostum, o çox bir şeydir. Bilirsiniz, rəqabət olmalıdır, paxıllıq yox. Paxıllıq eləyirəmsə mən kimə qarşı? Mən inkişafdan qalıram. Amma rəqabət aparıramsa səndən, sən oxumusan, mən də istəyirəm ki, oxuyum. O yaxşılığa gedir. Paxıllıq amma pisliyə idi. Paxıllıq çox pis şeydir. O adam sənətdən düşür. O adam elə bil, öz içindən üzr istəyirəm, ifadəm edirəm. Çürüyür o adam. O adam çürüyür eləm. Amma rəqabət olsa, Alma xanımın rəfiqələri, Rəsmiyyə xanımın rəfiqələri, bunlar oynadı, qoy, mən də onur olayım. Oynayım, ona paxıllıq, o nə tər oldu, nə şu oynadı. Elə olanda pis olur. Bu sənətdə belədir. İncə sənətdən danışır, amma başqa sənətdə mənim ixtiyarım yox deməyə. Elə olan halda, rəqabət olan halda həm sənət inkişaf edir, həm o adam öz inkişafa qarşı gedir, həm də gözəl alın. Yoxsa durub onun qiymətini eləsən, paxıllığını çəksən, o pis şeydir. Çox şeydir, qeybət eləmək bu. Elə olur ki, mən bu estrada, şov biznesi, Rəsmiyyə xanım, siz bilirsiniz, şov biznesdə nə baş verir, hamısı saytlarda efirlərdir. Bu, siz də bilək, xalq mahnı ifaçıları, xanəndələrdə baş verənlər kulisdə qalır. Çıxırlar hamısı birbirinə mehribandır. Arxaya kesən kimi qırırlar bir. O, nəyə görədir? Sənətin o yuxarıda olması, ağırlığından. Ay, sağ ol, o sənətin xüsusiyyətindəndir. O sənətin xalq tərəfdən qarşılanmasındandır. Onlar elə bil ehtiyat edirlər ki, vay, xalq bizi qınayar, xalq bizi belə də deyər ki, bu nə haqqısab, deyək ki, yaraşmır sənə bu hərəkət. Və burdan irəli gəlir. Siz musiqili meydan yarışmasında da münsif olaraq əyləşirsiniz. Görürəm sizi hərdən orada. Çox təşəkkür. Gələn cavanlardan, ifa eləyənlərdən razı qalırsınız, yoxsa yox? Əksəriyyətindən yox, bir üç-dördündən hə. Niyə yox? Niyə yox? Məsəl üçün gəlirsən... Mən üzr istəyirəm, Sabir Məhəmmədə. Efirdə də bir rüzə verirsə, o qulaq asarkən, o xoşunuz gəlmədiyi ifaçıdan... Mən elə gəlir o... Simanızdan bir rüzə verir. Deyirlər, mən düzü baxmıram, özüm görürəm. Amma deyirlər o, sənin onun münasibətindən zaten belə görür. Çünki mən keçirdirəm beynimdən də, görürəm ki, bu tamaşaç tərəfdən alınmayacaq bu. İstedad döyür o da, yəni istedad döyür. O vaxtı ikən özünə sənət tapsa, gözəl bir iş olar. İstedad başqa şeydir. Bax, yenə gələk Alma xanım üzərinə. 17-18 yaşı var, maşallah olsun. Artıq Respublika miqyaslı və ondan, həddindən, hüddündən çıxmış, xaricdə Azərbaycanlıların sevimlisi olub. Nədəndir o? İstedad var orada. Ona paxıllıq eləyən, artıq o bayaq dediyim kimi, o çürümüş ki bir şeydir. İstedaddır, istedad da həmişə tərifləmək və dəstəkləmək lazımdır. Bəs Rəsmiyyə xan, sənətkarı pullan almaq olur, yoxsa yox? Yox. Amma bəzən sənətkarlar var, pula satılıb. Yox, olmur. Onda o sənətinə hörmət edin, İbə qardaşım. Olmur. Nə qədər həkimdir, bu aktör, onlar olmaz. Bunlar nə cür alırlar, yəni? Belə yumuşaq. Pul verirlər ki, məni təriflə. Yox, onlar da var. Vizdanı teyirlər, belə deyək ki, ayın 15-in. Hə, neçə minə gəlirsən, o cür alır. Başqa cür mümkün deyil. Mən sənətkar tanıyıram ki, ona pul verirlər ki, məni təriflə efirdim. Vay, vay, o alın burada. Yəni, onu deyirəm, yəni pulunu almaq olar yoxsa? O tərifə deyəndə mən neçə vaxtı məsələn efirlər deyəm, öz yaxın adamlarımın adını belə çəkmirəm. Alınmır elə şeylə. Başqa bir televiziyada var idi, ona pul vermişlər ki, mənə təriflə. O da çıxdı efirdə təriflədi, amma efirdən kənara yenə qırırlar bir-birəni, hələ də qırırlar. Lazımdır mı elə şey denə sənə? Sabir müəllim, siz sənətiniz, səsiniz sevilənlərdəndir, gəlin bura. Çox təşəkkür edirəm. Canlı olaraq gələcək, canlı bir ifa gəlsin. Mən istəyirəm elə Alma xanımın haqqında oxuduğum mahnını oxuyum, musiqiçilərimlə, inşallah. Ay benim güzel kızım,
Səni xoşbəxt olasan, göydə uçan solasan. Səni xoşbəxt olasan, göydə uçan solasan. Sən də bir gün anasan, ay mənim gözəl qızım. Sən də bir gün anasan, ay mənim gözəl qızım. Ay mənim gözəl qızım. Saçaqları gözəldir gözəl qızım bana yanmadı yanaqları gönçədi dodaqları saçının saçaqları gözəldir gözəl qızım Vüqar Əhməd bu şeiri həsrət bəz qızına Vüqar Əhməd bu şeiri həsrət bəz qızına dözür hər gün nazına ay mənim gözəl qızım dözür hər gün nazına ay mənim Yanaqları, gönçədi dodaqları, saçının saçaqları, gözəldir gözəl qızım, bana yanmadı yanaqları, gönçədi dodaqları, saçının saçaqları, gözəldir gözəl qızım. Gözəldir gözəl qızım bu könlümün sirdaşı gözəldir gözəl qızım namusunsan babanın dünyası san ananın namusunsan babanın dünyası san ananın xoşbəxtisən cahanın ay mənim gözəl qızım xoşbəxtisən cahanın ay mənim gözəl qızım ay mənim gözəl qızım güllü baharım yazım Güzel kızım, güllü baharım yazım. Almadı yanakları, gönçedi dudakları, saçının saçakları. Güzeldir güzel kızım, bana yanmadı yanakları, gönçedi dudakları, saçının saçakları. Güzeldir güzel kızım, Vüqar Əhməd bu şehri həsrət bəz kızına. Kədi dudakları, saçının saçakları, güzeldir güzel kızım, bana yanmadı yanakları. Kədi dudakları, saçının saçakları, güzeldir güzel kızım, almadı yanakları. Kədi dudakları, saçının saçakları, güzeldir güzel kızım, bana yanmadı yanakları. Kədi dudakları, saçının saçakları, güzeldir güzel kızım. Təşəkkürlər Sabir müəllim. Almaxama həsr olunmuş bir mahnı gəldi. Bəli. 2 yaşım var idi onda deyəsən. Bir bəlkə də. Almaxam, İzzət Bağırovla dayınla münasibətlər nə yerdədir? Görüşürsünüz? Efirlərdə görməm sizi. Hərdən ola bilər ki... Bir çağırın, gələ iştirak. Bir çağırsaq gəlirsiniz də. Niyə gəlmirik? Hə, yaxşıdır. İzzət elə bir oğuldur ki, onu hamı sevir, hamı hörmətə saxlayır. Niyə görə? Çünki öz hörmətini saxlayan müğənnidir. Neçə vaxtı ziyarətdə idi ona görə biraz. Bu yaxınlarda bizim verilişdə qonaq olub. Hə, dedim mənə. Burada yox, axşam-axşam verilişində qonaq oldu. Çox maraqlı bir verilişimiz alındı. Rəsmiyyə xanım, nəsə bir kefsiz, əsəbisiz, bilmirəm, nədir? Rəsmiyyə xanım gözləri maşallah, həmişə gülür, təbəssüm var gözlərində. Heç vaxt ola bilməz. Çox yaxşı əhval ruhiyyəm var. Sağı solu yaxşı adam vardır. Çox gözəl insanlarla oturmuşam, gözəl mahnı eşitdim. Səsləndi, gözəl səs eşitdim əslində qalanda. Ona görə, yəni ki, sevməyə deyil. Tamaşaçı olaraq, aktrisalığı qoyuruq kənara, peşəkarlığı qoyuruq
kənara bir tamaşaçı olaraq hansı müğənniyə qulaq asır? Mən müxtəlif. Məsələn. Elə mənə qulaq asır da oturmuşam yanında. Yox, həqiqətən də baxır da vəziyyətimə. Məsələn, vəziyyətinizi bəzən görürsən ki, Mirzə babayevə qulaq asıram. Bəzən görürsən ki, alimə qulaq asıram. Bəzən Metan İskəndərliyə qulaq asıram. Çox zaman canlı musiqilər ümumiyyətlə çox vaxt canlı musiqiyə qulaq asmağı xoşlayıram həqiqətən də. Hansı kanalda hansı yəni canlı musiqi var qulaq asıram. Bəs Sabir müəllim, siz elə bir ifaçı var ki, siz televizor qarşısında oturub baxanda ümumiyyətlə o həmin kanalda demişsiniz ki, onu bir də görsəm mən o kanala çıxmayacağam. O müğənnini istəmirəm. Efirdə görüm. Elə bir olub, amma etiraf eləməyəcəm onu. Olub? Olub elə şeylər. Bilirsiniz, tək mən yox, onu tamaşaçılar deyil adamları, elə ifaçını qəbul etmir. Bir var ki, o rəhmətlik Nəsibənin sözüdür, Çingiz dostunda deyir onu, İdi Kamini var. Mənə bax, mənə gəl, ekran qabağına oxu-oxu gəlir adam ekran qabağına. Amma bir var, əlim belə eləyir, gedir işlərin görür. Bax, elələrin mən sevmirəm. Anladılar da o, elə o zövq körüyən deyil şeylər. Məncə, hamı yaxşı yoxsa, mən onu istəyirəm, hamı yaxşı yoxsun. Çünki sənət bizim sənətimiz, bax, sizin sənətiniz, musiqiçilər, aktyorlar, onunla yazıçılar, hamısı və hamısı, mən bunu tez-tez vurğulayıram İbrahim qardaşım. Xalq üçün yazınlar, xalq üçündür. Bütün sənətlər xalq üçündür. Gərək elə iştirak eləsin, elə yazasan, elə oxuyasan, elə aktyorluq eləsin, xalqın nəbzini tutasın, xalqın zövqünü oxuyasan. Xalq üçün də, bu saat bu verilişi kim üçündür? Bəli, tamaşaçı üçün, xalqımız üçün. O mənada deyirəm. Gərək xalqın hissləri ilə oynamayasan, onda yaxşı alınmır, incir. Hər bir halda tamaşaçı haqlıdır. Özü də haqlı-haqlıdır, ha. Haqlı-haqlı, bəli. O mənada mən bu söz deyirəm. Xalqın hisslərini oynayanlar var da, onda halası. Çoxdur. Of, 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 nə qədər. Çoxalıblar, yoxsa? Nə qədər. Bəs bu şov biznesdə kişilərlə yola getmək asandı, yoxsa xanımlarla? Hansı ilə çətin, hansı ilə asan? Yox, yox, kişilərlə yola getmək. Xanımlardan biraz çətin olur. Xanımlar, bilsən, biraz əhval-ı rükənlərə dəyişən olur. Biraz onlara bilmirsən, hansı vaxt yanaşasan o mənada. Amma kişilə, yenə kişi sayırsan da, yəni yola gedirsən, bir kişicəsində bir söhbət eləmək mümkündür. Xanımla başqa cür eləmək olmur axı, ondan höcətə getmək olmur, spor eləmək olmaz, alınmır. Xanım isə də ki, xanım, o yüzdən xanımla biraz çətindir. Aha, çətindir. Maraqlıdır. Yola getdiyin xanəndələr kimdir bəs, Alma xanım? Rəfiqən. Hamısından gözəl yola gedir. Hamısından rəfiqəsən? Yox, yaxın münasibətim olanlar var. Kimdir məsələn? Səbinə. Səbinədən başqa? Səbinədən başqa. Hamısından yola gedirəm, yəni Kamilədir, çoxsudur. Yola getmədiyim də var. Oğlanlardan kimdir? Yox, ad çəkmirəm. Hə? Yox, ad çəkmək yaxşı deyil. Mən birini deyim. Mənlə yola getməyənlər var, yəni mən... Məsələn, sənlə yola getməyən birini mən deyim, davamı sən gətir. Mən bilmirəm, bəlkə də ola bilər. Birin sən də yaxşı. İki xəbəri yoxdur, kimsə yola getirmiş xəbəri. İki xəbərim yoxdur, ola bilər. Rəsmi xanım, əməliyyət elətdirmişsiniz yoxsa yox? Xeyr. Bəs əməliyyət elətdirənlərə necə baxırsınız? Pis. Plastik əməliyyət elətdirir. Pis. Nəyə görə? Baxır birdən insan qüsurludur. Rəsmi xanım, sizi çox istəyirəm mən. Mən xahiş edirəm, elə demə də bundan sonra. Pis deməyəm. Demə, xahiş edirəm. Gördüm ki, bir il bundan qabaq görmüşdüm həmin qızı. Özün pis günə salanlar üçün hər pisdir. Yox, yox, əlbəttə ki, baxır, mən də deyirəm də, qüsuru varsa, indi o mütləq lazımdır estetik əməliyyət. Bir də var ki, bu Allah Taalanın yaratdığı sifətdir. Çünki, yəni, lazım deyil o dərəcədə. Yəni, pis günə qoyurlar da özlərinin çoxusu. Heç özünüz də baxmaq istəmirsiniz, həqiqətən də. Eləsin, özür istəyirəm. Sifət nahiyyəsində burun zad belə biraz əyri olur. Mən dedim də, qüsurlar olanda o... O düzəlsinlər, nə olar? İstəyər ki, xeylaqı olsun İbrahim qardaş. Hansı plastik əməliyyətə pis baxırsınız? Mən pis baxmıram, İbrahim qardaş. Burunu bildiyidə, burun problemlidirsə, onu əməliyyat elətdirmək olar. Dodaq. Dodaq. Dodaqlı böyüklər çoxdur şov biznesdə. Nəinki şov biznes? Bəs yaxşı, efirlərə biz zəng edib dəvət edəndə, müğənnilərimiz, aktrisamız fərqi yoxdur. Biz bildirik ki, çox xahiş edirik, geyiminizə fikir verin.
Yəni tamaşaçı qarşısına çıxırsınız, elə bir vaxtda efir gedir ki, onun evdə uşağı var, ailəsi var, baxanı var, geyimləriniz yəni yaxşı olsun, efirli olsun. Bizə baxıb söyməsinlər. Birinci söylən aparıcı olur ona görə. Bəs dar geyinən, qısa geyinən, efirə elə çıxan, sənəti olmadan ancaq göstərəcəkləri odur deyə onu göstərənlərə fikriniz? Yaraşan geyinsə qəşəng görünür. Yaraşan geyinməlidir. Yaraşan. Yaraşırsa niyə geyinməsin? Çünki Rəsmiyə xanımın ətrafında əmisi, dayısı, xalası, bibisi kimsə olur da. Gərək ki, ona başa salsın, ha bala, bu sənə yaraşmır. Sən çıxarsan, özü biabr eləyərsən, sənə yaraşmır axı bu geyim. Başqa cür geyinir. Onu demirlər. Bax, o bəlada orasındadır. Bunu denən, bu sənə... Bəlkə həmin insanlar, o bəziləri də indi hamısı... Heç kim yoxdur. Yox, bəlkə imtina ediblər dayısından, həmisindən. Elə də olur. Yəqin elə qulağı sıvı heç kim ona görə da elə adamdan imtina edirlər də. Elə imtina eləmiş olur. Bu imtina edir, onlar bundan imtina edir. Hə, hə, onlar bundan. Amma xanım, canlı ifanın bir zamanıdır. Sizdən bir canlı ifa alaq, daha sonra davam edəyək. Mən səni
Sənətdə olmaq olar, səsin yaxşı olmaq olar. Bəs Sabir müəllim, toyda necə oxumaq bir sənətdir yoxsa yox? Vay, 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 vay. Elə sənət oradadır. Qardaşım, indi ekranlar, maşallah, kanallarımız artıb. Qabaq kanallar heç yox idi və bir dənə idi, onda da hər adam ora gedib çıxa bilməzdi. İnsanlar yalnız toydan, yəni məşhur müğənnilər. Götürək mənim dostum rəhmətliyim Məmməd Bağırı, ondan sonra Məhəbbəti. İndi Allah canları sağ eləsin. Bal oğlanı ondan sonrasında kimi deyə yobürü müğənnilərimizdən hamısı. Ağadaş ağayı. Ağadaşı hamısının kasetlərlə bizlər, mən də ora qataq. Deməli, İbrahim qardaş, 7 il olub, 7 il mən efirzad görməmişəm. Amma cəmaat, yəni işim gücüm öz qaydasında həddindən artıq. Maşallah olsun. Biraz loğalıq çıxır, nə xoşum gəlmir loğalıqdan. Niyə görə yaddan çıxmır? Biz o kasetlərlə insanların beynində və ürəyində yurt salmışdıq. Hökman döyür televizədə test çıxasam. Əsası odur ki, tamaşaçının ürəyində özü və yer tutasan. Əsası odur. Və elə müğənnilər var, o toylardan tutub həmin. Gəldirəm sənin sualın, cavabın toylardan, məclislərdən. Aha, hər kəs toxuya bilməz, mən belə başlayacağım. Qətiyyən, qətiyyən. İndi məşhur müğənnilər var, maşallah, papuryalar. Onlar gedirlər, yarım saatlik oxuya bilirlər, onu artıq oxuya bilirlər. Fanaqram ona. O da fanaqram. Çünki proqram yox. Toy böyük bir məktəbdir. Sabir müəllim, siz bilirik, bir də sizin repertuarınızda xanım adlarına şəxsən toxunulmuş mahnılar. Elə olar da, bəs həyatın dünyanın yaraşığı. Adlarla mahnılar oxumusunuz. Həyatın yaraşığı İbrahim qardaş, dünyanın yaraşığı, ömrümüzün, evimizin yaraşığı xanım deyirmi? Ən əsası. Bəs xanım deyəndə ana, xanım deyilmi?
dünyanın ən əziz məxluqudur xanımlar. O yüzden xanımlara nəğmə yaraşır. Durub kişi haqqında var oxuyanda axı qəribə çıxır biraz. Alın burada. Şeirlər, nəğmələr, al yaşıl geyimlər xanımlara yaraşır. Bizim gözəllərə yaraşır. Sevən vaxtı elə sizin mahnılarınızın birinə qulaq asın. Hansıdır? Hansı mahnıdır? Hansıymış? Mənim istədiyim sevincim. Var, elə bir mahnım olur. Bir dənədir, ay Allah. Bizim rejissorumuz dəli divanə olan vaxtlar o mahnı ilə. Bir qonaqlıq. Bir qonaqlıq dostum. Bir qonaqlıq, o mahnı. Düzdür, artıq xanlar adında bir övladı və nəzir adında bir övladı var. Elə sevdiyinə qovuşduğuna görə. Qrupumuzun toyunda adını da dəyişmişəm də. Xanlar Mətin. XM qrupunu çıxartmışdım. Aa, bax, bax, baxıram ona. O... Xalit Məqsədoğlu. Deməli, bizim rejissorun oğlunun adı Xanlardır, mənim də oğlunun adı Mətindir. Eləmişəm Xanlar Mətin qrupu. Allah qorusun, Allah qorusun, Allah qorusun. Rəsmiyyə xanım. Hərdən sabir mən sizə İsmira xanım deyir, amma adınız rəsmi. Mən qəbul edirəm. Rəsmi xanım, teatrlarımızda teatr müdürləri ilə bağlı bəzən problemlər olur aktyor və aktrisalarla. Mənim elə bir şeyinə hələ... Üzləşməmişsiniz. Üzləşməmişəm. Çünki mən o qədər özümü tərifləyim biraz. Buyurun. Hə, yəni mən o qədər səmimiyyəm, yox, həqiqətən də. O qədər səmimiyyəm ki, hamı ilə də, böyüklə böyük, kiçi ilə kiçi. Yəni işə gələndə, gedəndə də mən özümü yaxşı idarə eləməkdən ötürü, yəni ki, dava etməməkdən ötürü davakar insan deyiləm. İçəri girəndən başlayıram oxumağa, lifti qalxıram otağıma qədər. Hamı bilir ki, mən artıq işləyəm. Kimi repertuarından oxuyursunuz? Kim gəldi? Hə, oxuyuram. Sonra hamısından məşqim varsa məşq eləyirəm. Sonra da biraz qarşıma çıxan aktyor, aktrisalarla söhbət eləyirəm. İşim yoxsa qayıdıram öz işimin arxasında. Yəni heç kimlə, yəni işim yoxdur ki, kiməsə pis, kiməsə yaxşı. O nöqtəyə nəzərdən, yəni ki, belə idarə eləyirəm özümü. Hə, yəni problemsiz. Problemsiz insan. Çalışırsınız problemsiz olun. Problemsiz olun, bəli. Sabir müəllim, canlı ifa istəyirik sizdən. Gödək. Düştü uzaktan
yıxılıb çevrir ayan bu yana, bir neçə yerlə yaralı gördüm sevirəm, ay cadılar. Təşəkkürlər. Respublikan xalq artisti, buyurun əyləşin. Var olun. Verilişimizin sonuna gəlib çatırıq artıq. Mikrofonlarınızı sazlayın. Etirafların vaxtıdır. Mən etiraflara biraz da vaxt verirəm sizə. Təşəkkürlərimi bildirim. Daha sonra siz də fikirləşin. Bəlkə tapmamısınız nə etiraf edəcəksiniz. Rəsmiyyə xanım, Alma xanım və Sabir müəllim. Təşəkkürümü bildirirəm Madeira'ya rahatçılığımızı təmin etdiyinə görə. Əziz xanımlarımız, siz də elə xanımlarımız evdə mebellərinizi dəyişmək istəsəz və Sabir müəllim, bəlkə də yeni ev almışsınız, bağ almışsınız, bağınızda mebelləri dəyişmək istəyirsə, yalnız və yalnız Madeira'ya müraciət eləyin. Madeira'nın inşaatçılarda yerləşən mühtəşəm iki mərtəbəli mağazası var. Tərifi hər yerdə eşidilir Madeira'nın, bəli. Bəli, yəni orada müraciət eləsəz, istədiyiniz divanlar, yataq mebelləri, qonaq otaq mebelləri yalnız və yalnız Madeira'da. Təşəkkürümü bildirəm saç düzümümə görə isə Həsən Əliyev küçəsində yerləşən Premier Studio şəxsən usta Eminə dərin təşəkkürlər və etiraf vaxtıdır. Etiraf edəcəkləriniz, inanıram ki, artıq bilirsiniz nə etiraf edəcəksiniz. Bugün iki xanım, bir bəy qonağımız var. Ona görə... Xanımların etirafı çox maraqlı olar. Hə, xanımlardan başlayaq. Başlayaq. Rəsmiyyə xanım, sizdən başlayaq. Elə bir etiraf olsun ki, bəlkə də biz çoxları bilir, biz bilmirik. Tamaşaçılar bilmir. Həyatınızla, işinizlə, Allah eləməsin, sağlamlığınızla... Elə bir şey deyil. Əslində qalanda, deməli, çox kəsmə-keçli yollar keçmişəm də bu illər ərzində. Nə etmişəmsə, özüm bu səviyyəyə gəlib çatmışam. Amma deyim ki, bu sənət aləmində mən həddindən artıq... Çox yumuşaq olmuşam, yəni sözümü heç vaxtı deməmişəm, yəni ki, ürəyimdən keçib o sözü deyəm, yəni xətirlərinə dəyməmişəm. Amma qənaətə gəlmişəm ki, onu etiraf edeyim ki, artıq onu eləmək istəmirəm. Gec olmadı biraz? Yox, gec deyil, gec deyil. Yəni, bu fikir mən bu dəqiqə gəlməmişəm. Bundan sonra tanım. Bir neçə ildə o fikirə gəlmişəm ki, yəni artıq eləyəm. Yəni, amma düz deyirsiniz, əslində qalanda çox illər keçib illərin üstündən, amma bir neçə illərdir ki, yəni elə deyilə. Etiraf? Etiraf edirəm ki, yəni elə olmaq lazım deyil həyatda. Biraz sərt olmaq lazım. Biraz sərt olmaq lazımdır. Yəni, öz istədiyi, nə istəyirsənsə, onu demək lazımdır. Deyir, o göbələk var, göbələk deyir, çıxan kimi, belə yağış göbələklər o, tez çıxan yazda. Onu deyir ki, birinci dəfə çıxır, sonra batır da. Ona görə də, yəni ki, ilanın da başı belə çıxmır yuvasından. Onu da vurub əzmək lazımdır.
Mən də elə fikirləşirəm ki, belə. Bir dəfə də bir dənə də etiraf eləyəcəm ki, o etiraf bəlkə mənə uyğun deyil. Yəni mən gözləyirəm o etirafı, onlar eləsinlər. Bir dənə teatrımızın bir filmimizin təqdimatında hamı gəldi, təqdimatda təbrik elədilər. Bir qrup mənim istədiyim insanlar var idi orada. Bir 7-8 nəfər qızlar da var idi, 1-2 nəfər də oğlanlar. Onlar məni təbrik eləmədilər. Paxıllıqdan da. Onlar, yəni mən indi özüm etiraf eləyirəm ki, yəni mən hələ də gözləyirəm ki, bunun bir çıxsın görüm nə üçün məni. Tanımışlar var idi orada? Var idi. Yəqin eşitdilər. Hə, ona görə bilirəm ki, baxacaqlar, yəni onu etiraf eləmək istəyirəm ki, mən hələ də gözləyirəm ki, o təbrikçi gözləyir. Hə, onu gözləyirəm. Yaxşı, Sabir müəllim, bir xanım etiraf gəldi, bir də sizdən, daha sonra Alma xanımdan. Mən onu etiraf edirəm ki, mən bugün çox zövq aldım. İnan, heç bir verilişdən, bax, əsasını onu deyim, belə mən zövq almamışdım. Mənə zövq verdi ki, həm də qardaşım balası ilə mən bir verilişdə, gözəl bir verilişdə, necə deyirlər, qonaq oldum. Alma xanım, sənətinlə bağlı, indi yaşın elə bir yaşdır ki, sənin şəxsi həyatın falan onunla bağlı etirafın ola bilməz. Olan deyil. Amma sənətinlə bağlı, sənət yoldaşlarından bağlı. Sənət yoldaşlarından bağlı. Eləyərik, inşallah. Alma xanım, etiraf elə görək. Növbəti verişdə. 2017-ci il müğam müsabiqəsində qalib olarkən sənin yolunu saxlayan, birinciliyə səni görməyənlər var idi, yoxsa yox? Yədə o qədər, hamısı paçdır. Çox çətinlik çəkmişəm mən 3 ay müsabiqə yoldaşlarından. Bəli, olub, var. İndi də var. Sadəcə, o etiraf eləyəm mənəm adını, amma doğrudan çox çətinlik olub o 3 ay yarım ərzində mənə. Bir etirafı da alacağım sizdən və sual verəcəm. Yəni, bunu etiraf olaraq, suala cavab olaraq Alma xanım, cavabını verə bilərsiniz. Nəyə görə opera balet teatrında yoxsun? Saxlayaq musiqini. Biraz çətinliklər var, inşallah düzələcək. Nədir çətinliklər? Biraz problemlər var. Opera balet teatrına problem kimdədir? Sizdə yoxsa orada? Yox, məndə məncə yoxdur problem. Problem qarşı tərəfdədir. Yox, qarşı tərəf deməyək, yəni... Dəvət eləmirlər, yoxsa? Mən müraciət eləmişəm, yəni inşallah ümid edirəm. Dəvət almışam əslində bir neçə il bundan qabaq, amma hələ ərsiyə gətirir. Müsbət cavab yoxdur? Yox, müsbət cavab mən də çox istəyirəm təbii ki, operada ifa eləyim, çıxış eləyim. Amma hələ vaxtı var. Sabir müəllim, Rəsmiyyə xanım, Alma xanım. Çox sağ olun bu gün gəldiyinizə görə. Təşəkkürümü bildirirəm. Etiraflar mənə elə gəlir bu qədər. Bəsdir, kiminiz etiraf, kiminiz də olanı dediniz. Çox dərinə getməyəcək, özüm açmayaq sirrimizə. Dərinə getməyəcək, elə bura qədər yaxşıdır. Təşəkkürlər, təşəkkürlər dəyərli televiziya tamaşaçılarımız. Bizə baxıb dəyər verdiyinizə görə. XM qrupu Xalit Məqsədoğlu, sizə dərin təşəkkürlər. Və sonda Alma xanım və Sabir müəllimdən bir canlı ifa gələcək. Thank you.